Bir daha hər kəsi salamlayırıq. Mən bu gün bir daha şahid oldum ki, bizim əməliyyat dilədiyimiz insanlar, sağlamlığına qovuşdurduğumuz insanlar hər zaman bizim yanımızdadırlar. Bugünkü layihəmizin əsas məqsədi, biz bilirsiniz ki, biz illər öncə mən yaşamağa başladım layihəsi həyata keçirməyə başladıq. Əməliyyat olunmuş pasientlərimiz, sağlamlığına qovuşmuş pasientlərimizdən ildə bir dəfə toplanıb müəyyən sosial layihələrə start verməyə qərar verdik və bunu artıq 3-cü ildir davam elətdiririk. Bugünkü sosial layihəmiz isə daha genişləndirdik. Gördüyümüz bu ərazidə 500-dən çox ağac əkilib, badam və şam ağacları əkilib, müxtəlif meşələr əkilib. Və bu layihənin əsas məqsədi nədir? 493 əməliyyat olunmuş pasientimiz, artıq 500-ə çatır əməliyyat olunmuş xəstələrin sayı 5 il ərzində. Bu pasientlər hər biri öz sağlamlıqlarını rəmzi olaraq bunu tarixə qovuşdurmaq məqsədində belə bir ağac əkdilər, bu ağacları gördüyümüz ağacları əkdilər və bu ağaclarımızın hər biri onların yeni həyatının rəmzidir, yeni həyatının başlanğıcıdır, yeni sağlamlıqlarının başlanğıcıdır. Bilirik ki, cənab prezidentimizin Bakı şəhərini yaşıllaşdırmasından bağlı olaraq bir qərar var. Biz də bu qərara uyğun şəkildə kiçik də olsa bir töhfə vermək qərarına gəldik. Və bu töhfəyə verdiyi dəstəyə görə Ekoloji Təbii Sərvətlər Nazirliyinə, Yeni Azərbaycan Partiyasına, Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatına, Binəqədi rayon icra hakimiyyətinə təşəkkürümüzü bildiririk ki, bizim Azərbaycan Bariatrik Metabolik Cərrahlar Dərnəyinin yanında oldular və bizə çox geniş bir kömək və texniki dəstək verdilər. Və mən bir daha öz pasientlərimizə, əməliyyat olunmuş insanlara, Modern Hospital kollektivinə, dərnəyimizin üzvlərinə geniş təşəkkürümü bildirirəm. Və xüsusi təşəkkür düşür əməliyyat olunmuş pasientlərimizə ki, onlar bu havada, belə bir soyuq şəraitdə, belə bir çox da rahat olmayan bir texniki şəraitdə bizim yanımızda oldular. Hətta son 5 dəqiqədə belə yanımıza özünü çatdıran pasientlərimiz oldu. Onlara dərin təşəkkürümüzü bildiririk biz. Bu tədbirdə iştirak eləməyib uzaqda olan, şəhərdən kənarda olan pasientlərimizə təşəkkürümüzü bildiririk. Zaten biz onların yerində də ağaclarımızı əkdik. Və düşünürük ki, bu park artıq mən yaşamağa başladım parkı adı altında formalaşmağa cəhd edəcəyik ki, belə bir parkımız olsun, belə bir ağaclarımız olsun. Və biz müxtəlif çeşitli layihələrdə bundan sonra dərnək olaraq iştirak edəcəyik pasientlərimizdən birlikdə. Hər kəsə təşəkkürümüzü bildiririk. Artıq 500-dən çox ağac əkilmiş bir sahəni görürük. Biz artıq sahə bitir, boşalır, insanlar dağılışır. Bizi izlədiyinizə görə, bizi diqqətli saxladığınıza görə hər kəsə təşəkkürümüzü bildiririk. Sağ olun.